Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə nar salatı hazırlayacağım. Nar salatının hazırlanması için bizə bir ədəd qaynanmış kartof, nar, toyuğun döşəti qaynatmışıq, kök bir ədəd orta ölçüdə göğərti zövqə görə və xırda qırmızı soğan lazım olacaq. Bütün ərzaqlarımızı əlavə etdikdən sonra mayonezlə qarışdıracağıq. Zövqə görə duz və qara istiot əlavə edirik. Ən sonda mayonez əlavə edirik və qarışdırırıq. Salatımız demək olar ki, hazırdır. İndi isə servis edəcəyik. Servisi kim necə istəyirsə, o şəkildə edə bilər. Əziz izləyicilərimiz, nar salatımız hazırdır. Siz də hazırlayıb, afiyətlə yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.